Alergi ko öskürək və onu yaradan səbəblər. Hansı hallarda ağırlaşmış hesab edilir? Diaqnozun qoyulmasında və müalicəsində hansı üsullardan istifadə olunur? Müalicə metodunduldu. Elə xəstələrimiz var ki, çox uzun müddət allergik öskürəklərdən şikayət edirlər. Bir aylıq müalicədən sonra çox gözəl nəticə alırıq və kontrola alırıq. HB Güvən klinikasının allergoloqu doktor Nigar Təhməzova danışacaq. Tabağınız xeyirli və uğurlu olsun. Bu gün səhhətimizdən danışacağıq. Verilişə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Qonağımız isə HB Güvən Klinikasının həkim allergoloqu Nigar xanım Təkməzovadır. Hoş gördük doktor. Hoş gördük. Günümüzdə ən çox əziyyət çəkdiyimiz xəstəliklərdən biri idi allergiyə və bunu ilkin baxışda biz bu gün məlumat almağa çalışacağıq. Allergik öskürək nədir və hansı səbəblər yaradır bunu? Tamam. Bir də hamını salamlayıram. Allergik öskürəklər əsasən uzun sürən, yəni uzun müddət davam edən və quru halda olan öskürəklərdir. Yəni boğazda qıcıqlanma nəticəsində və ya bronxlarda qıcıqlanma nəticəsində ortaya çıxır. Amma müəyyən bəzi səbəblər olur ki, müəyyən səbəblər olur ki, o zaman allergik öskürəkdə həm balğamlı da olurlar, yəni yaş öskürəklər də olur. Tək quru deyərək ə, keçinmək olmaz ə allergik öskürəklərin yaranma səbəbləri də yəni fərqlidirlər və səbəblərdən əsl olaraq da fərqli formatda olur. Səhər saatları ən çox olan allergik öskürəklər var. Gündüz saatlarında və ya yatağa uzanandan sonra yaranan öskürəklər vardır. Diaqnostikası necə aparılır? Diaqnostikasından öncə mən birinci yaranma səbəblərini, yəni ortaya çıxacaq etiologiyasından biraz danışmaq istəyirəm. Deməli, allergik öskürəklərin yaranmasında polenlərin rolu vardır. Yəni mövsümü olaraq ağacların tozlanmasından ə, ortaya çıxan, ə, orta, uçuşan, havada uçuşan tozcuqlar var ki, ə, onlar ə, yuxarı tənəffüs yollarından daxil olur və qıcıqlandırır, Elə, boğazı eləcə də burunları qıcıqlandırır, öskürək də ortaya çıxır. Deməli, yaz aylarında ən çox ağaclarda, yay aylarında isə çəmən otlarında olan ə tozlanma nəticəsində olur. Sonra ev tozu allergiyalarında öskürəklər olur, hani göskrəklər. Quru halda daha çox olur bu ev tozu genəsindən yaranan öskürəklər. Deməli, ən çox da səhər saatlarında və yəni yatağa uzananda bu saatlarda daha çox olur, təsadüf edir. Sonra müəyyən qidalardan olur. Qıcıqlandırıcı qidalar səhibimiz var ki, çox acı, aşırı şirin və allergen gücü yüksək olan qidalar var ki, bu qidalardan ortaya çıxan öskürəklər qidadan bir neçə qida qəbulundan bir neçə dəqiqədən sonra artıq ortaya çıxır və xəstəni ciddi şəkildə narahat edir. Sonra yuyucu vasitələrimiz var. Onları xanımlar, bəzi xanımlarımıza yuyucu vasitələr qarışdırırlar. Bunları qarışdırmaq olmaz çünki ciddi şəkildə allergen rolunu oynayır və öskürək şəklində özünü biruza verir. Öskürək də kilomaya bilər, birlikdə məsələn, askırma tutmaları ilə, qaşıncılarla, bədəndə və ya başqa allergik əlamətlərlə bir yerdə də ola bilər. Səbəblərə gəlsəm, məsələn, bunun reflü nəticəsində də olan öskürəklər var ki, onlar da müəyyən qədər quru öskürəklər olur və bunu biz belə deyək, allergik öskürəklərin belə səhv salmamalıyıq. Bundan başqa heçalloqiasında dərman preparatlarını nəzərə çatdırmaq istəyirəm. Bəzi dərman preparatları var ki, onlar boğazda istaminin yığılmasına gətirib çıxarır. Boğazda qıcıqlanma yaradır. Belə deyək, faringitin var deyirlər. Uzun müddət də öskürürəm, faringitim var və məlum olur ki, təziq dərmanı içir. Xəstə məsələn uzun müddətli təziq dərmanı qəbul edir. Acevin kimi tlar var ki, təsir göstərir. Ya onlar ə, yəni bunların sifyan etkisi, boğazda qıcıqlanma yaratmaq və öskürəyə səbəb olmaqdır. Son, sonradan bu öskürək belə deyək, artdıq, getdikcə artır və orta, yəni səbəbkar ortadan qalma, qalxmadığı üçün və uzunmüddətli öskürəyə çevrilir dərman preparatları var. Yəni tək açevin kimi tırları deyil, başqa dərman preparatları vardır ki, onlar da ortaya, əslində yəni öskürəklərə səbəb olur. Ortaya çıxmasına səbəb olur. Ə, bundan başqa kimyavi maddələr və kimyavi tozcuqlar və bəzi qoxular, kimyavi qoxular. Ə, bəzi zavod və fabriklər vardır ki, orada istehsalda iştirak edən ə, işçilər bunlara məruz qalırlar. Nə qədər maska taxılsa da, nə qədər ə, deməli qoruyucu vasitələrdən istifadə etsələr də, amma qaçınılmaz olan allergen ə, belə, belə deyə atana qarşılaşırlar, ataqla ilə qarşılaşırlar və bu da gətirib, ə, yəni tək öskürək deyil, başqa bir allergik forma, yəni xəstəliklər də ortaya çıxarır, amma ən çox kimyavi zərərli maddələrin təsirlərindən öskürəklər, quru və uzun müddətli sürən öskürəklər olur. Yəni əsas ə, burada əsas diaqnostikasında dedik, diaqnostikasında əsas səbəbkar allergeni ortaya çıxartmaqdır. Biz səbəbkar allergeni tapmaq istiqamətində ə, çox araşdırmalar aparırıq. Çünki ə, allergen ortadan qaxmadan ə, simptomatik müalicə ə yenə də bitdikdən sonra eyni şikayətlərin davam, bir müddətdən sonra eyni şikayətlərin davam etməsi, yəni ə, qaçınılmazdır. Yə, eyni şikayətlər davam edir. Biz səbəbkar allergeni tapırıq ki, ə, bundan sonra onu eliminasiya eləyək, yəni uzaqlaşdıraq, kəsək, bacardığımız qədər. Çünki bəzi allergenlər var ki, onlardan qaçınmaq olmaz. Məsələn, polenlər, tozcuqlar da, yəni tozlanma dövründə bunlardan qaçınmaq olmaz. Yəni biz nə qədər də xəstələrə tövsiyə edirik ki, səhər saatlarında pəncərəni açmayın. Yəni həmin vaxtlarda evdən bayıra çıxanda maskalardan istifadə eləyin, maşında kondisionerdən istifadə eləyin, şəni açmayın. Yenə də bu qaçaılmaz polenlər var ki, onlar yenə də evə, evə də daxil olurlar və xəstənin yuxarı tənəffüs yollarına yenə də tənəffüs yollarına daxil olurlar. Amma müəyyən məsəl ev tozu allergiyasında, ev tozu qənələri ən yenə də bunları qaçılmaz olur. Yəni nə qədər ev ideal təmiz olsa da qaçılmaz yəni allergenlər qrupuna daxildir. Qidanı tapsaq, məsələn, qidalanma qidadandırsa, hə, qidanı eliminasiya eləmək olar. Xüsusən bir iş şəraitində eşitirsə, hə, onu məsələn o işdən uzaqlaşdırmaq və ya işini dəyişmək olar. Hər hansı bir başqa məsələn göbələklər var ki, onlardan yaranırsa, lütobət göbələkləridir məsələn. Bunlardan yaranansa müəyyən qədər onu təmizləyib, o şəraiti dəyişib, müəyyən qədər ə, allergendən qaçınmaq olar. Ona görə bizim üçün allergenin diaqnostikamızda allergenin ortaya çıxarılması vacibdir. Təəssüf ki, elmin ə, yəni inkişaf etdiyi və elmin ə, bizə icazə verdiyi 60% hallarda biz tapa bilərik, 40% hallarda idiopatik olur ən yəni, 40% hallarda biz buna idiopatik adını qoymaq məcburiyyətində qalırıq. Yəni bilinməyən bir allergenə olan allergiyə kimi dəyərləndiririk. Bu da təbii ki lehimizə olan bir şey de. Məcbur oluruq simptomatik müalicəyə keçəyəm, məcbur oluruq ə, xəstələrin ə, özlərinin özlərində olan ə, nə, nəzarətini artırsınlar, nəzarət etəsinlər ki, nə vaxt sonra olur, necə olur. Biraz bizim işimizi çətinləşdirir. Amma diaqnostika metodlarımız genişdir diagnostikada həm qan testlərimiz var, həm prick testlərimiz var. Dəri prick testləri artıq xəstələrə, yəni buna allergiyadan əziyyət çəkən xəstələr artıq əzbər bilirlər. Dəri prick testlərimiz var. Sonra qanda molekulyar səviyyədə allergenlərin ortaya çıxarılması üçün geniş miqyasda allergen spesifik allergen testlərimiz var. Və allergeni tapmaq istiqamətində yaxşı belə deyək, yeni gen analistləri vardır. Respublikamıza da gəlib. Yəni bu çox belə deyək, son dövrlərdə gəlib, çox sevindirici bir halda. Artıq dəqiq diaqnoz qoymaq üçün onları bir az yönləndiririk. Yönləndirmə hə, asanlaşıb, çünki bizim istədiyimiz və belə deyək də xarici də eşitdiyimiz testlər var idi ki, onlar bizim respublikaya gəlməmişdi. Məcburi idi xəstələrimizi yollaq başqa yəni ölkələrə amında var. Artıq molekulyar səviyyədə 300-500 allergenin yoxlanması üçün lazım olan testlər gəlib Azərbaycana. Doktor, bəzən şişkinlik və göz yaşarması, burun suyunun gəlməsi bu allergik sayıla bilərmi? Belə deyək də, göz yaşarmaları, burunda şişkinlik, burunda yaranan poliplər və ya burunda hiperemiya, yəni hiperemiya olması, sonra axıntının olması, şəffaf axıntının olması, ağızda quruluq, burunda quruluq da verə bilər bu hallar əlbəttə ki, allergik ola bilər səbəb olaraq. Deməli, bunlar öskürəklə birlikdə müşahidə oluna bilər, tək də ola bilər. Mən qeyd eləmək istəyirəm ki, bu hallar həm infeksiya, həm viral, həm də yenə yəni infeksiya, viral, bakterial, həm də allergen səbəblər, allergik səbəblərdən ola bilər. Alirkanın ortaya çıxmasında səbəblərdən biri də hər hansı bir infeksiyanın keçildikdən sonra, məsələn bir virus infeksiyası, xəstə deyir ki, mən qrip olmuşam. Qripdən sonra mənim öskürəyim uzun müddətli davam edir. Hər dəfə xəstələnəndə mənim öskürəyim uzun müddət davam edir. Mən e, yəni qripim sağalır, amma öskürəyim davam edir. E, viral və ya bakterial infeksiyalardan sonra da adətən allerjik fonun qalxması olur, immunitet zəifləməsi olur, allerjik fon yüksəlir və bununla da həm burunda axıntı, şəffaf axıntılarının olması, həm də öz qaşıntılarının olması, həm də öskürək kimi müşahidə olunan bir əlamətlər davam edir öz ümumiyyətlə. Bu zaman artıq biz allergen baxımından araşdırmaya başlayırıq. Bu xəstəlik həssas saymaq ollar yəqin ki və düşünürəm ki, bunun müalicə metodu da bir uzunmüddətli olur. Ümumiyyətlə necə olur? Hı müalicədir. Belə deyək, individualdır, müalicə metod individualdır. Elə xəstələrimiz var ki, çox uzun müddət allergik öskürəklərdən şikayət edirlər. Bir aylıq müalicədən sonra çox gözəl nəticə alırıq və nəzarətə alırıq. Yəni hər allergik öskürək astma demək deyil. Astmanın diaqnostikasında olan müəyyən metodlar var ki, onlarla astmanı təsdiq etməlidirlər və biz sonra bu diaqnozu qoyuruq. Amma elə xəstələr var ki, bunlar biraz müalicəyə yatımlı olmur və biz məcbur oluruq ki, bir az uzunmüddətli müalicəyə davam edək. Müalicə metodumuz yenə deyirəm, hansı allergen səbəbindən yarandığından, hansı səviyyədə, neçə müddət olduğundan, orqanizmin vəziyyətindən asılı olan bir şeydir. Yəni ortaya çıxacaq nəticəmiz ondan asılıdır. Bu sırf individual bir yanaşmadır. Müalicəmizdə də sırf xəstəyə individual yanaşırıq və belədir. Allergi koşkreatlərin ortadan qaldırılmasında həm allergiyə əleyhinə antihistamin preparatlardan, əgər effekt verməsdə, o zaman müəyyən inhalatorlardan, onun da effekti, yəni bir mərhələlə bir keçidimiz var. Onun da effekti olması da steroid preparatlardan və məcbur qaldıqda və hətta immun sistemini zəiflədən imunosupressiv partlardan istifadə edirik ki, bunlar da təbii ki arza olunmazdır. Bir bu müəyyən səviyyədə. Ə, amma belə deyək, xəstə çox əziyyət çəkdiyi üçün, həyat şəraitinə, hə, həyat keyfiyyətinə ciddi təsir göstərdiyi üçün müalicədə son ə, etaplarda bunları edirik. Amma çox ə, yaxşı ki, bioloji ajanlar var, yeni nəsib bioloji ajanlar var ki, bunlarda məsələn heç çıxılmaz əziyyətli olan və doktor gəlib deyirlər ki, doktor, yəqin ki, məlum xəstəliyinin müalicəsi yoxdur da, deyirlər, allergiyanın müalicəsi yoxdur. Yox, allergiyanın müalicəsi vardır. Həm immunoterapiya, həm də ki, bioloji əzanlar çıxıb. Yəni yeni bioloji əzanlardır ki, onlar artıq neçə illərdir istifadə olunur və düzgün istiqamət götürdükdə allergiyadan can qurtarmaq olur. Doktor, hansı hallarda ciddi hesab etmək olar bu xəstəliyi? Belə oldu, xəstənin ciddi halları hansılardır? Belədir, allergik öskürəkdə birinci boğazda qıcıqlanma ilə başlayır, çox hallarda. Boğazda bir yüngül qıcıqlanma, qaşınma ilə başlayır. Xəstə ciddi almayanda və müalicə etməyəndə o zaman xəstə irəliləyir və astma, bronxial astmaya qədər gətirib çıxar. Gətirib çıxarda bilər. Hə. Branqağı asmaya qədər gəlib çıxmasında həm səbəb həm vaxtında müalicənin alınmaması da, həm allergenlə təmasın bitməməsidir, yəni. Və belə belə deyək, orqanizm özünün individual bir xüsusiyyəti də ola bilər. Yəni bir infeksion xəstəlik keçirə bilər, orqanizmi zəifləyə bilər, orqanizmdə müəyyən proseslər gedə bilər. Ya yəni, bunlardan asılıdır ki, yəni ən ağır vəziyyətə gəlsin, çatsın. Məncə indiki zamanda allergoloqlarımız artıq belə deyək də, nəzarətdə saxladığı xəstələrin çox da belə əziyyətli astmadan əziyyət çəkməyə qoyulurlar. Mən özüm də, hə, kolleqalarım da özüm də görürük ki, öz sağlamlığına ciddi yanaşan insanlar var ki, onlar hər dəfə kontrollara gəlirlər və bu xəstəlik o qədər də qorxulu gəlmir artıq. Mən yenə də qeyd eləmək istəyirəm ki, hər allergik öskürəkdə, hər boğazda qıcıqlanma astma demək deyildir bəzən onun adından qorxub belə hə həkimə getmək istəmirlər ki, gedəcəm deyəcəyəm, asmaya. Yəni asma xəstəliyində nəzarət almaq lazımdır və nəzarət olunan bir xəstəlikdir. E, belə başa düşürəm ki, bu xəstəlikdə də e, dərmanla e, həkim tövsiyəsi ilə bərabər qidamıza da fikir verməliyik. Həm qidamıza, həm də allergendən qaçınmağa, yəni e, səbəbkar allergen nədirsə, onlardan qaçınmağa müəyyən tövsiyələrimiz var təbii ki mən yenə qeyd edirəm. Məsələn, ev tozu ən yayğını ev tozu allergiyasıdır. Mən onu ə, qeyd eləməyə istəyirəm, biraz insanlarda informasiya yaransın. Ev tozu allergiyasından əziyyət çəkən insanların yataq otağı xüsusi nəzarətli olmalıdır. Səhər saatlarında havalandırılmalıdır. Evdə bir qatlı sintetik pərdə olmalıdır. Ayda bir dəfə o pərdə yuyulmalıdır. Yataq dəstimiz həftədə bir dəfə dəyişilməlidir. 60 dərəcədə yuyulur. 60 dərəcədən aşağı dərəcədə yuyulursa, o zaman mütləq şəkildə ütülənməlidir. Çünki ev tozu gənələrlərin yaşama şəraiti 60 dərəcədən aşağı minbit şəraitdə yaşayırlar onlar. Evdə yataq otağında parça örtüklü divan və kreslolar olmamalıdır. Kitab rəfi olmamalıdır. Yum və tük tərkibli heç bir e, belə deyək, paltardan udutmuş yataq dəstinə qədər heç bir şey olmamalıdır. Hətta məsələn Elə həstəxanə var ki, deyir ki, doktor mən dəyişmişəm. Məsələn, sintipon eləmişəm. Və deyirəm ki, yaxşı, bəs sənin şikayətlərin bu qədər şiddətlidir deyir ki, mən elə bilərəm ki, sən yenə də yunda tükdə yatırsan. Deyirəm ki, yığımışam evin bir küncünə. Deyirəm, orada otaxın. belə təsiri olur. Bəli. O o otaqdan tamamilə çıxmalıdır yataq otağından. Tamamilə çıxmalıdır. Yaxşı olarardı ki, ümumiyyətlə yaşayış mənzilindən çıxsın və mümkün deyilsə də başqa otaqda hər hansı bir şkafın içində qapalı vəziyyətdə saxlamaq olar. Amma yaxşı olardı ki, bəli, tam eliminasiya olsun, tam uzaqlaşdırılsın. Ev toz allergiyasına aid olanları sayım. Demə, yataq otağında, gün ərzində bir dəfə yağış təmizləmə aparmalıdır. Hündür şkaf və mətbəx zanerlərinin üstü də bura daxildir. Ayaq altında xalça, palas, sün tərkibli olmamalıdır. Kiçik balaca ayaqaltı sintetik bir şey ola bilər ki, məsələn, yataqdan endikdə tam olaraq ayaq yerə təmas etməməsi üçün. Uşaq oyuncaqlar, toz yığınan oyuncaqlar olmamalıdır. Bu şeyləri gözdəsək və qeyd etdiyim kimi ən əsası da səhər saatlarında hava havalandırılma olsa və yataq otağımız günəşlə təması tam olsa, yəni elə otaq seçmək lazımdır ki, o insanlara onlar pəncərəni açdıqda pərdəni açdıqda günəş içəri vursun. Olarsa, o zaman biz xəstəliyin yarı bayarı önünü almış kimi belə olur. Ən yəni, e, həqiqətən çox önəmlidir bu. O qədər önəmlidir bu belə tədbirlər. Anlasaq, belə anlasaq günəş şüası bizə müsbət təsir edir. Günəş şüası həm bizə müsbət təsir edir, həm də ə, ev tozu genellərinin mətnə çox qəşəng yol açır. Təşəkkür edirəm doktor. Bu gün həssas daha həssas bir mövzumuzdan danışdıq. Siz isə sağlamlığınızı qoruyun. Görüşənədək. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynurə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkrarlanan inkişaftan qalmaları və müalicəsinə aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynurə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda risk Hamiləliklərin təqibi, təbii doğuş, qeysarəyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginal plastika, miyoma, polip, kista, polikistoz və başqa əməliyyatları da həyata keçirir. Aynurə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi: 050 970 97 49.